Vurguladı. Bəli, sərhəd boyu kəndlər boşaldılır. Boşalır. Vətəndaşlar niyə boşalır? Bu evləri qoyub öz yurd yuvasını illərdir atasının, babasının uyduğu torpaqları qoyur rayon mərkəzinə, Bakı şəhərinə axışırlar. Özlərinə təzədən yurd yuva salmaq məcburiyyətində qalırlar. Problem nədir və çıxış yolları necə həll olunmalıdır? Demək, əvəz müəllim. Ümumiyyətlə Nurməlim vurguladı və dəfələrlə bu studiyada biz de vurgulamışıq ki, bu sosial problemlər bir mənalı olaraq əksər respublikanın əksər yerlərində var. Uzaqdan kəndən əksərində sosial problemlər, qaz yox, işıq yox, işıq mütəmadi yox, sönülür. Sərhəddə daha çox diqqət olunmalıdır. Yol problemi yox. Ən əsası insanların dolanışı yoxdur, iş yerləri yoxdur. Özünə məşğulluq təmin olunmuyor. Demək, əvəz müəllim, Cəlilabad aqrar rayonudur. Sovet dönəmində Cəlilabadı Azərbaycanın Ukraynası hesab edir. Yani, takılçılığı yüksek seviyede inkişaf edilmiştir. Bugün mesela tutar ki, Cəlilabadda orta məhsuldarlıq 1,2 sentinirden artıqdır. Yani bir hektar torpaq əksəri vətəndaş, heç ancaq onun subsidiyası götürdü, subsidiyaları ne bilim ne, ancaq başa başa. Başkan müəllim, dağ yerlərində onu biçmədilər daxı. Heyvanlar üçün ot, ot kimi istifadə edilər, əkini. Demek, ay ki, məhv oldu, and olsun Allah, məhv oldu getdi, əvəz müəllim. Bunun çıxış yolu mən nədə gördüm? Demek, ümumiyyətlə, kənd təsərrüfatına dövlət dəstəyi proqramı vardır. Və Azərbaycan əhalisinin, məşğul əhalinin 36,3% kənd təsərrüfatına məşğuldur. Azərbaycan Respublikasının konstitusiyasının 15-ci bəndində göstərilir. Bazar münasibətləri şəraitində Azərbaycan dövləti sosial yönümlü iqtisadiyyatın inkişafı üçün şərait yaratmalıdır. Və biz bazar iqtisadiyyatı yol tutmuş dövlətik. Demin kənd təsərrüfatı inkişaf edilmişsə, ən aşağısı ucuqa sərhəd boyu yerlərdə kənd təsərrüfatı inkişaf etdirilirsə, cəmaatın torpağa bağlılığı artar. Məsələn, bunun sayəsində dövlət nə qazanır? Dövlət qazanır, özünə məşğulluq təmin olunur, ölkədə maddi bolluq yaradılır, miqrasiyanın qarşısı alınır, ondan ərzaq təhlükəsizliyi təmin olunur, ölkədə valyuta çıxının qarşısını və ilə xır və faydalı sağlamaq olar. Və bunun üçün nə eləmək lazımdır? Kənd təsərrüfatına aid elmi tədqiqat institutları işləməlidir. Və demək, laboratoriya şəraitində hesablamalar aparılmalıdır. Tutaq ki, Cəlilabad torpaqları əsasən ümumiyyətlə. O belə deyir, demək şəraitində yetişən buğdalar, demək şəraitində yetişən bu şəraitə uyğunlaşır. Bu şəraitə uyğunlaşan toxumlar cəmaata təklif olunmalıdır. Məsələn, tutaq ki, keçən illəri cəmaata həddindən 2 qat baha toxumlar təklif olunur. Kənd təsərrüfatı nazirliyi tərəfindən. Və Elnur müəllim vurğuladığı kimi həmin zaman əkib o toxumlardan heç bir sentrə də torpaq götürmür. Belə deyildi, bu da götürmür. Və həmin toxum xarab mı verir? Xarab, bəli, keyfiyyətsiz toxum satılıb cəmaata. Əvəz var, kənd təsərrüfatı nazirliyi tərəfindən. Əvəz məsələn, bir sənət elə bir şey toxundum. Bu günləri əkinin subsidiyasını almayan fermerlər var. Cəlilabad rayonunda əkinin subsidiyası verilmir. Hörmətli namkarım ol. Niyə vermirsən? Əkin də sezonu olub. Biçim qutarıb əməz. İbrahim, cəmaat torpaq əkir. Torpaq əkir. Taxıl əkirlər. Hələ indi ucu iyun ayıdır. Biçim də. Amma əkinin subsidiyasını almayın. Allah İndi Allah. Bu il kənd təsərrüfatı nazirinin biz oturup hesabatını gözləyirik ki, ölkədə kənd təsərrüfatının əldə etdiyi uğurlar hansılardır? Şəxsən Cəlilabad rayonu üzrə. Cəlilabad rayonunda əkinçilik əvəz müəllim bərbad vəziyyətdədir. Adamlar gübrə ala bilmədilər, subsidiya ala bilmədilər. Bir sən o qədər yazırlar. Yəni mən deputatlardan bəzən də günah niyə görmürəm? Qardaş adamlar problemin əlindən vətəndaşların içərisinə çıxa bilmirlər. Görüşə